Mən bir dənə arzum odur ki, sağalmaq istəyirəm. Başqa heç nə istəmirəm. Bari uşaqlarla bayıra çıxıb oynamaq istəyirəm. Top oynamaq istəyirəm. Sonra uşaqlarla adı nədir? Gidib burada oturub piknik eləmək istəyirəm. Bələ. Ancaq ki, o da həkim qoymur. Xaçmazın Çiləgir kənd sakini 10 yaşlı Ruslan Babayev qaraciyər sirrozunun ağırlaşmış formasından əziyyət çəkir. Onun sağlamlığına qovuşması üçün qaraciyər köçürülməlidir. Kömək edin. Ruslan da həm uşaqlar kimi oynasın. İstədiyin gitsin. Çox xahiş edirəm. Ruslanma da yardım edin. Nə olar, o da qoy öz uşaqlığı dövrün sürsün. Onu belə dəyənməğini dözə bilmirəm. Hazırda Ruslanın yaşayabilməsi üçün hər gün evdə müayinəsi həyata keçirilir. Ona qaraciyərinə dəstək verəcək iynələr vurulur. Əməliyyat qabağı hazırlıq prosesi gedir. Xəstə əməliyyat olmalı, qaraciyər transplantasiyası. Xəstənin hal-hazırki vəziyyətində ürək döyüntüləri çoxdur. Bu da proseslə əlaqədardır. Ona yardımçı müayinələr təyin olunub, müalicələr təyin olunub. Hal-hazırda gündə 3 vaxtda qaraciyərə kömək, dəstək verici iynələr alır. Bunlar hamısı köməkçi tədbirlərdir, yeganə və tək yolu orqan götürülməsidir. 10 yaşlı Ruslanın əməliyyatı üçün 80 min manata dək pul lazımdır. Ailəsinin isə bu əməliyyatı qarşılamaq üçün maddi imkanı yoxdur. Pəhrizdədir, nə vaxtdır, hər şey elədir, yəni çara yoxdur da. Həkim də deyir ki, yəni sirrozun malcısı yoxdur. O yeganə yolu əməliyyatdır. Yəni bundan başqa çara yoxdur, ona görə də 8 aydır bayın salan yolundayıb. Xeyriyyəti insanlardan xahiş edirəm, babama kömək eləsin. Ruslanın yaxınları övladlarının sağalması üçün xeyirxah insanlardan dəstək istəyir. Balaca Ruslana kömək etmək istəyən şəxslər 4169 7388 7571 1339 nömrəli kart hesabına pul köçürə bilərlər. Vəli Turan, Rizvan Acıyev, APA TV.